Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış meyxanaçı Rəşad Dağlı'nın ittiham olunduğu maddə istintaqın gedişatından asılı olarak dəyişə bilər. Bir qaz xəbər verir ki, bunu tanınmış vəkil Rəşad Əliyev YouTube kanalına müsahibəsində deyib. Hazırda Rəşad Dağlı'ya Cinayet Məcəlləsinin 120.1-ci maddəsi ilə ittiham elan olunub. Bu maddənin sanksiyasında 9 ildən 11 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Eyni maddə ilə cinayet işinin ibtidai istintaqı yekunlaşıb. Məhkəməyə göndərildikdən sonra məhkəmə istintaqı aparmalıdır. Məhkəmə istintaqından sonra dövlət ittihamçısı cəza gözləyəcək və daha sonra məhkəmə hökm çıxaracaq. Qeyd edək ki, qətl hadisəsi noyabrın 9-unda saat 05 radələrində Qaradağ rayonunda qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev çoxsaylı bıçaq xəsarətləri alaraq qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət işi başlanılıb. Hadisə ilə bağlı Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirov istintaqa cəlb olunub. Qaradağ prokurorluğunun qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri görülüb. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi qeyd edilib.